Və budur. Hal-hazırda biz Səlyan rayonundayıq və Səlyan rayonunda zəhmətkeş insanlarla bizim görüşümüz davam edir. Növbəti zəhmətkeş salam. Salam, hoş gördük. Növbəti zəhmətkeş insanımız, üzr istəyirəm. Üzr istəyirəm, kimdir bizimlə? Nadir, üzr istəyirəm. Nadir bəy. Alo. Nadir bəy hal-hazırda gördüyünüz kimi balıq tutmaqla məşğuldur. Balıq tutur sağ ol, Nadir. Sağ ol. Maraqlıdır görəsən. Hansı balıqlardan tutur və birazdan yığasın Nadir çəkilişdə. Dərhal telefonla danışandan sonra bizimlə də əlaqə. Hoş gördük sizi. Hoş gördük. Hoş gəlmisiniz. Necə keçir əhvalınız? Necə keçir? Çox gözəl, çox sağ olun ki, birinci növbədə siz bizim rayona qonaq gəlmisiniz. Aha. Və gördüyünüz kimi mən bir qozu uzatmışam ora balıq tutmaq. Nəyi uzatmışsınız? Bir qozu, bir qozu. Aha. Yəni bizim ləhcədə buna bir qoz deyirlər. Aha, çox gözəl, çox gözəl. Necə keçir? O var mı? Balıq var mı? Var, bax hal-hazırda gördüyünüz kimi bir pena tutmuşam. Nə tutmusunuz? Pena, ərəb dilində buna bayquş balığı deyirlər. Aha. Və indi sallamışıq, biraz demək olar kürün suyu bijqrozdur. Nədir, özür istəyirəm? Bijqroz, bijqroz. Aha, aha. Bijqroz olduğu üçün çox vaxtlar burada balıq ipsi olur. Nə olur? İpsiko. Aha. Yəni ki, o çirkənin bir formu, mən arada mədəcək. Aha. Çirkənin belə forması. Aha, aha. Hə, aydındır. Bəs günümüz güzəranımız necə keçir burada, ümumiyyətlə, rayonda, kənddə? Demək olar ki, yaxşıdır, ancaq bu işlə dolanıram. Aha. Və mən bu balıqları alıb. Aha. Altda bir tanış var. Harada? Suyun altında da hal-hazırda. Aha, suyun altında dostumuz yaşayır. Firuz, çıxma, Firuz. Aha. Oradan tutur, takır tilova. Hara? Tilova da, tilova. Ne hara? Tilova. Aha, tilov, tilov, tilov. Onun qırması. Yeni yeni sözlər öyrənir, yəni sanatçılarımız. Orada takır. Mən də oradan vızı batır ki, çıxartdala salmışam. Aha. Mən də qaldırıram yuxarı, güya balıq tuturam. Aha, bəs balıqları tutub nə edirsiniz? Eləsi olur ki, həkimlərə verirəm. Onlar mədə bağırsağın dərmanı olur, deyirlər. Aha, necə müalicə edirlər? O balığın pullarını qırxırsan. Nəyə qırxırsan? Pullarını. Aha, bəli, manat. Onları yığırsan yarım kiloluq bankəyə. Aha. Məsəl üçün, insanın dabanında qurt varsa. Aha. Və yaxud daban ayaq nahiyəsi ağrıdırsa, o bankənin içində çox pulları aha yarım stəkan su ilə qatışdırırsan və daban daşını körkadan keçirib tökürsən ora, aha, qatışdırırsan. Sonra bankəni sındırırsan, onları qurudursan. Aha. Sonra həmin adam onun üstündə gəzir. Nəyin üstündə? O şüşənin üstündə gəzir. Aha. Şüşənin üstündə gəzəndən sonra onun ayağı kəsik-kəsik olur. Aha. Ondan sonra ağrı kəsilir, başqa ağrı başlayır. Yəni o kəsilənlərin, yəni o parça-parça olan ayağın öz ağrısı olur da. Aha. Başlayır onun ayağı. Bu üsulla siz bu üsulla dünya tibbinə, tibb aləminə nəsə yenilik gətirə bilərsiniz, yox? Bəli, bəli. Mən hələ bu hardasa bir həftə bundan qabaq Nigeriyadan bir alim gəlmişdi. İlhavi daha. Kim idi? Osmit Hadirvi. Aha. İki nəfər gəlmişdi. Siz gülürsünüz yəqin. Yox, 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 yox. Estağfurullah. O gəlmişdi Azərbaycana. O mənim balıq yoxdur deyəsən hələ. Yan bir baxaq. Aha. Baxaq. Yaxşı yadmaz. Ya Firuz zəng eləməyib. Bəlkə də onun konduktoru batıb orada. İndi zəng eləyəcək. Aha. Buyurun davam eləyin. Kim gəlmişdi? Əmsi Fətə. Aha. O gəlmişdi. Onun qoltuğunun altında pirişik vardı. Onu sıxmaq mümkün deyil idi. Aha. Və mən bu üsulla bankanın şüşələrini onun qoltuğunun arasını böyrünə, bu hissəsinə düzdüm. O belə-belə elədi. Kəsik-kəsik oldu onun bədəni. Aha. O ölüb. Bəli, artıq onun heç bir dərdi yoxdur. Aha, biraz ehtiyatlı olun, suya düşürsün. Balıq necə? Balıq var mı, yoxsa yox? Balıq hal-hazırda inanmıram. Qoy zəng eləyim. Əziz tamaşaçılarımız, Səlyandayıq biz. Səlyandayıq və gördüyünüz bu kür, bala kür deyirlər və... Həll elə çıx, həll elə çıx, həll elə çıx. Kim idi? Şimdi dostuma zəng elədim, dostum deyir, balıqların atası gəlib sporda orada, aşağıda sporlaşırlar. Aha, suyun altında, yəni mübahisə gedir. Bax, bu hissələrdə də o. Hansı tərəfdə? Bax, orada bultikmoz çıxır, fikir verin. Nə çıxır? Bultikmoz. Aha, bu bultikmoz. Bultikmoz buradan gəlir. Belə, aha, buradan belə bir söhbət oturur o yana. Üzvə. Aha, aydındır, aydındır. Yəni orada sporları gedir ki, mənim oğlumu niyə tutub göndərmisən türməyə? Bizim, bəs siz bizim balıq TV tamaşaçılarına nə arzulaya bilərsiniz, mən nə deyə bilərsiniz? Gözəl ovlar arzulayıram, daima gəlsinlər. Yəni hal-hazırda kürün qırağındayıq. Bunu... Siz deyəsən ova toydan çıxıb gəlmişsiniz, yoxsa toya gedəcəksiniz? Xatırladım ki, mən həm tamadayam, həm də balıqçıyam. Aha. Bugün sumaq şadlıq evində mənim toyum da var. İnşallah ora gedəcəm. Aha. Bəs balıq necə? Balıq var mı? Yoxdur. Yox, hal-hazırda baxın.
Yok. Esmeye bak, terpedim. Midonu terpedim. Aha. Bak, beni çıkarttığım bu derman. Bəh. Gördünüz mü? Əla, əla. Çok güzel, çok güzel, çok. Çok memnun olduq. Biz de size ne arzulayırız? Biz size hoş əhval ruhiye. Çok sağ olun, çok sağ olun. Gözel of. Çoxlu balıqlar arzu edirik və sizdən ayrılırıq. Sağ olun, salamat olun. Sağ olun. Mən də sizin televiziyanıza, Balıq TV-yə çox minnətdarımı bildirirəm, təşəkkürümü bildirirəm. Bizim rayona baş çəkdiniz. İmkanınız olsa bu gün axşam toydayıq, onu da çəkərsiniz. Yox, biz getməliyik, biz gedirik. Getməliyik. Dedim ki, çəkərsiniz də. Yox, biz getməliyik axı. Dedim axı çəkər.